çeker tenine, kemer bağlar beline. Sığal çeker tenine, kemer bağlar beline. Hına yakar eline, sonra gider yar yar. Yarını köşer yar yar, sonra gider yar yar. Yarını köşer yar. Allah mübarek eylesin. Dua eder anası. Kız evi həmişə belə olub da. Kız atası anası həmişə boynu bükük olur. Neyə niyə? Bu onsuda qaçılmaz bir faktdır. Sonra gedər yar yar, gəlin köçər yar yar. Sonra gedər yar yar, gəlin köçər yar yar. Dua eder kayınanası. Ben de deyirəm, xoşbəxt olsun. Sonra gedər yar yar, gəlin köçər yar yar. Sonra gedər yar yar, gəlin köçər yar yar. Gözləriniz aydın olsun. Bax, toyumuz başladı. Gözel almağa gelin, benim de lan var ağım var ağım.
gözəl xanımdır, o mənim canımdır. Nə gözəl xanımdır, o mənim canımdır. Mən onun xəstəsi, o da dərmanımdır. Mən onun xəstəsi, o da dərmanımdır. O da dermanımdı, ben onun hastası, o da dermanımdı. Mübarək olsun, heç vaxt dərdiniz, qəminiz olmasın. Amin inşallah. Gəşək içək.